Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Cavad Rəcəbovun avtomobilinə qumbara atıblar. Milli Az, Day Az'a istinadən xəbər verir ki, müğənni hadisənin təfərrüatını Xəzər TV'nin Xəzər Axşamı verilişində danışıb. Cavad Rəcəbov bildirib ki, hadisə uzun illər əvvəl olub. Maşınıma qumbara atmışdılar. Xoşbəxtlikdən pəncərə bağlı olduğu üçün ona dəyib yerə düşdü. Həmin şəxs saxlanılmışdı. Daha sonra məhkəmə oldu. Onu bağışladım.